köynək və yaxud şalvarın qatlayıb ayağını və qolunda belə bu cür namaz qılmaq problem deyil. Yəni elm əhli bəyənmir. Namaz əsnasında köynəyin qollarını qatlayıb şalvarın balaqlarını qatlayıb sonra açmağı. Hə. Bunu daim qatlanıqlı saxlayarsansə problem yoxdur. Daim. Amma namaz əsnasında namaza gəldikdə bunu edirsənsə bir çox elm əhli bəyənmir bu əməli. İhlasla.com saytı tərəfindən təqdim olundu.